Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İyulun 11'i saat 21.15'den 21.30'a dek Ermənistan Silahlı Qüvvələrinin bölmeleri Basarkeçər rayonunun Aşağı Şorça ve Yuxarı Şorça yaşayış məntəqələri istiqamətlərində yerleşen mövqelerinden Azərbaycan ordusunun Kəlbəcər rayonunun Yerlicə yaşayış məntəqəsi istiqamətində yerleşen mövqelerini atıcı silahlardan fasilələrlə ateşə tutub. Bu barədə Müdafiə Nazirliyində məlumat verilib.